Süd vəzi qoruyucu cərrahiyə hansı halda aparılır? Əgər xəstəlik çox yayılmış deyilsə, ətrafında deyilsə və xəstənin ümumi vəziyyəti gələcəkdə radioterapi almağa imkan verirsə və tümörün ölçüsündən asılı olaraq, tümörün adından asılı olaraq, digər yerlə yayılmasına asılı olaraq süd vəzi qoruyucu cərrahiyə edilməsi mümkündür. Tibbdə artıq elə məsələlər var ki, müzakirə olunmur. Amma təəssüf ki, biz günümüzdə bu xəstələrlə qarşılaşırıq ki, o xəstələr müzakirə etmək istəyir. Yəni, burada artıq ispat olunmuşdur ki, süd vəzi qoruyucu cərrahiyə gedirsə və tamamlayıcı radioterapiya da alacaqsa, bunun effekti süd vəzinin bütöv çıxarılmasından bərabərdir. Ona görə seçilmiş xəstələrdə xəstəliyin mərhələsinə asılı olaraq süd vəzi qoruyucu cərrahiyələr icra olunmalıdır.